Ümumi orta və tam orta təhsil səviyyələri üzrə eksternat imtahanlarına onlayn sənəd qəbulu başa çatıb. Bakı şəhəri üzrə təhsil idarəsindən verilən məlumata görə, idarənin tabeliyində fəaliyyət göstərən təhsil müəssisələrində əvvəlki illərdə təhsil almış, lakin ümumi orta və ya tam orta təhsil səviyyəsini başa vura bilməyən şəxslər müvafiq sənədləri elektron poçt ünvanına göndərə bilərlər. Qeyd edək ki, eksternat təhsil alma forması üzrə aralıq imtahanlarında uğur qazanan şəxslər ümumi orta və tam orta təhsil haqqında sənəd almaq üçün Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən buraxılış imtahanlarında iştirak etmə hüququna sahib olacaqlar.